Türkiye Prezidenti Recep Tayyip Erdoğan Praga'da Ermənistanın Başnaziri Nikol Paşinyan'la görüşüb. Avropa Siyasi Birliği zirvə toplantısı çərçivəsində baş tutan görüş mətbuata qapalı keçirilib. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Praga'da mətbuat konferansı zamanı bildirib ki, Ermənistanın Başnaziri ilə görüş səmimi şəkildə keçib. Görüş əsnasında bəzi tələblər müzakirə olunub və bununla bağlı hər iki ölkənin xüsusi nümayəndələri və Xarici İşlər Nazirlərinə təlimatlar verilib.